Dayanma durma qaydalarında ümumi yanaşmanın tətbiqinə ehtiyac var. Milletvekili Fəzailə Qamalı Milli Məclisdə bu təkliflə çıxış edib. O bildirib ki, güzəşlərin tətbiq edilməsinə də ehtiyac var. Məsələ ilə bağlı sürücülərin də fikirlərini öyrənmişik. Dayanma durma ən böyük problemlərdən biridir. Bu, əlim-əlim söylədi. Mən də o fikirlə razıyam ki, ümumiyyətlə dayanma durmada ümumi bir yanaşmanın tətbiq olunmasına ehtiyac var. Misal üçün, xəstəxanaya gedirsən, xəstəxananın önündə avtomobili sağırsa və düşürsən, dərhal kameraya düşür, cərmə yer. Olmaz mı? Güzəş tətbiq olunsun. Yəni, 3 dəqiqə qədər həmin avtomobil orada qalırsa, bu göstərir. Yox, 3 dəqiqədən artıq olduysa, deyə cərmə tətbiq oluna bilər. Milletvekili Fəzailə Qamalı dayanma durma ile bağlı tələblərə dəyişiklik edilməsi üçün Milli Məclisin İqtisadi Siyaset, Sənaye ve Sahibkarlıq Komitəsində keçirilən ictimai dinləmələrdə çıxış edib. Bildirib ki, dayanma durmada ümumi yanaşmanın tətbiq edilməsinə eləcə də güzəşlərə ehtiyac var. Cərmələrdən söz düşmüşkən, İnzibati Xətalar Məcəlləsinin 346.1-ci maddəsinə əsasən dayama durma tələblərinin pozulması zamanı 20, 346.2-ci maddəsi üzrə isə avtobus dayanacağında və ya 15 metrlik məsafədə avtomobilin saxlanması zamanı 40 manat cərmə tətbiq olunur. Zərurət yarandığı hallarda avtomobillərini xəstəxana və bu qəbildən olan digər müəssisələrin önündə məcburi park etməli olan sürücülərin fikirlərini də soruşduq. Bəzən axşam dayanma durma yerində çəkiş edirlər. Xəstəmiz var, gəlirik, gedirik, zorla gəlirik, zorla gəlirik da belə. Nə qədər intervalda güzəş istəyərdiniz olsun? Nə bilim, nə qədər çox olsa, o qədər yaxşı olar. Yəni, ən azından balinsalara da, xəstəxanalara gələn insanların daha uyğun maşın parkinq eləmək üçün məncə olmalıdır. Hüquqşünaslar deyirlər ki, hələ ki güzəş tətbiqi nəzərdə tutulmasa da cərimə tətbiqi zamanı müəyyən hallar nəzərə alınır. İnzibati xəta tərkibi olsa belə əməli törədən şəxs inzibati məsuliyyətə cəlb olunmur. Bunlardan birincisi son zərurətdir. Protokol tərtibindən sonraki 10 gün ərzində ərizə yazılmalı və məsələ faktlar əsaslandırılana qədər araşdırılmalıdır. Son zərurət vəziyyətində şəxsin özünü və ya başqa şəxsin həyatını, sağlamlığını və ya hüquqlarını, dövlətin və ya cəmiyyətin mənafeyini qorxu altına alan təhlükəni aradan qaldırmaq üçün edilmiş hərəkət, əgər həmin vəziyyətdə bu təhlükəni digər vasitə ilə aradan qaldırmaq mümkün deyildirsə və bu zaman son zərurət həddi də aşılmamışdırsa, o zaman inzibati xəta hesab olunmur. Sonda isə araşdırmanın nəticələrinə uyğun olaraq qərar qəbul edilir. Aytən Şükürova, Zarağ Amir, İTV Xəbər.